Göygöldə polis karantin rejimi ilə bağlı növbəti maarifləndirici reyd təşkil edib. Böyük marketlərdə başdan yoxlamalarda mağaza sahiblərinə həm tövsiyələr verilib, həm də irad tutulub. Nazirlər Kabineti yanında operativ qərargahın tələb və tövsiyələrinə, elan olunan karantin rejimi qaydalarına əməl edilməsi məqsədi ilə reyddə diqqət yetirilən məqamlar olub. Rayonda fəaliyyət göstərən supermarketlərdə virusa yoluxmanın yayılmasının qarşısının alınması üçün əsasən giriş-çıxışda dezinfeksiya qaydalarına riayət olunmasının, maskasız alıcıların marketlərə daxil olmasına icazə verilməməsinin, ara məsafəsinin gözlənilməsinin vacibliyi diqqətə çatdırılıb. Həmçinin açıq formada satılan un məmulatları, ət məhsulları və meyvə tərəvəz rəflərində müştərilərin qoyulan tələblərə uyğun olaraq əllə təmasının minimuma endirilməsinə mütləq şəkildə əməl etmək tövsiyə olunub. Baxın, ət məhsulları. Həmin ət məhsullarına bax belə paketlərdə salafanda olmalıdır. Müştəri qətiyyən əl vurmamalıdır. Sizin özünüzdən maskadan və əlcəkdən mütləq qaydada olduğu kimi istifadə eləməlisiniz. Bununla yanaşı reyddə bəzi marketlərə iradlar da tutulub. Məlumatlandırıcı yazıların qoyulmasının önəmi vurgulanıb. Vətəndaş gəldi, yaxınlaşıb, sizdə özünüz əlbəttən maskada salafanda götürüb yerməlisiniz. Baxıram ki, xəbərdarlıq yoxdur, salafanda yazılmalıdır ki, müəssisə obyekt sahibi kimi isə bildirirəm. Əl vurulmamalıdır, sırf paketlər yazılmalıdır ki, əl vurulmamalıdır. Yəni, qətiyyən bu yol verilməzdir. Yoxlama zamanı əksər marketlərdə alıcıların maskadan istifadəsinə diqqət yetirildiyi müşahidə olunub. Bundan başqa mağazalarda müştərilər üçün nəzərdə tutulan səbətlər mütəmadi olaraq dezinfeksiya edilir. Alıcılar da rayondakı marketlərin karantin rejiminə riayət etmələrini müsbət qiymətləndiriblər. Göygöl rayonunda da tibbi maskalardan istifadəyə xüsusi nəzarət edilir. Xüsusilə böyük marketlərdə, qapalı məkanlarda insanların tibbi maskadan istifadə etməsinə şərait yaradılır. İnsanlar marketlərə girərkən əlləri dezinfeksiya edilir spirtlə. Göygöldə bu cür reydlər qarşıdakı günlərə də davam edəcək. Orxan Cəfərzadə, Ceyhun Elbrusoğlu, Göygöl.